Hamınızı salamlayıram və bugün sizinlə payızda hazırladığım badımcan, istiyot, pomidordan dolma hazırlayırıq. Özü də ətsiz hazırlayacağıq. Qabaqcadan yaxın oturun və görün, deməli, sizin sualınızın cavabına düzgün cavab verdim ya yox. Çünki hələ o vaxtı bişirərkən mənə çoxlarınız yazmışdınız. Bizdə qalmır, siz bunu uydurursunuz. Heç bir dəfə görmədik ki, siz bundan nəsə bişirəsiniz. Buyurun, yaxın oturun və başlayaq hazırlamağa. Baxın, buzxanaya qoyduğumu çıxartdım. Qoydum, biraz buz açıldı və onları bir-birindən araladım. Badımcan və istiyot. Pomidorun isə suyunu, deməli burada pomidorun özü bərk qalmadığı üçün suyu olur. Suyunu isə qoymuşam qızmağa. Və gördüyünüz maş lobyasıdır. Bilirsiniz, yaşıl və qəhvəyi rəngdə olur. Onu axşamdan islatmışam, sözün düzü, ki vaxtınızı almayım. İndi onu yaxşıca yaxaladım. Rondonun içinə boşaldıram. Bunu ət maşınından da 2 dəfə keçirdə bilərsiniz. Çox gözəl alınır. Və hiss eləməyəcəksiniz ki, siz ətsiz badımcan dolması pişirmişsiniz. Üzərinə baxın, soğan, bir baş soğan qoyuram. 1-2 diş, daha doğrusu 1 diş sarımsaq qoyuram. Məndə çox xırda idi deyənə, orada 2 dişdir. Qoyuram və bunu rondodan biraz çəkirəm. Biraz çəkdikdən sonra üzərinə indi ədviyyatları əlavə eləyəcəyəm. Ədviyyatlar da nədir? Duz, istiyot, indi yaxından göstərəcəyəm. Bir baxım görün bunun, görürsünüz, bir azacıq elə bil dirilik qalmalıdır. Tam belə əzilib un halına yəni çevrilməməlidir. Ətin strukturu necə olur? İçərisində həm dirisi, həm lap narın döyülmüş olur. İndi bura duz, istiyot, qarabibər, biraz acı qırmızı bibər və mən üyüdülmüş kətan toxumu əlavə eləyirəm. Bu 1 çay qaşığına bərabərdir. O da nə üçündür? Bilirsiniz də, ətə əlimizi vuranda qıyməsinə çox belə ovuşdururuq onu, yoğururuq. Ondan sonra elə bir yapışqanlıq olur orada. Həmin yapışqanlığı bu lobyaya vermək üçündür. Yəni burada istərsiniz qırmızı lobya, istərsiniz noxud, istərsiniz maş, istərsiniz qaragilə, ürəyiniz istəyəndən lərgə, hamısından istifadə edə bilərsiniz. İndi sizdə hası varsa ondan da istifadə eləyin. Bu dəqiqə bizim seçməyə çox siz deyən belə ehtimalımız da yoxdur, imkanımız da yoxdur. Nə varsa ondan bişiririk və baxın, gördüyünüz kimi tamam üyüdüldü. Həm diri hissəsi var, həm də ki tam üyüdülmüşü var. Mütləq lobyanı əvvəlcədən istadırsınız. Axşamdan qoyun istadın, səhər durun hazırlayın. Və ya noxudu və ya lərgəni heç fərq eləmir. Belə bir qarışıq alındı. İndi hamını maraqlandırır. Bundan necə olar badımcan dolması? Nə danışır bu xanım? Tavaya yağ əlavə elədim və bunu bura boşaldıram. Bu hissəsinə diqqətli baxın. İndi bunu ocağa aparacağım və ocaqda bunu yarım belə canına isti dəysin və bir azacıq elə bil ki altdan qovrulmağa başlasın. Həmişə də qarışdırırsınız. Tavama yaxşıca yayıram bunu. Mütləq yağ əlavə eləyin. Ürəyiniz istəyən yağ əlavə eləyə bilərsiniz. Duru, ya kərə yağı, ya quyruq yağı qoysaz heç bilinmir ki bu, onsuz da bilinmir. Çox ləzzətli alınır. Quyruq yağı qoyanda isə elə bil qoyun əti ilə pişirmişsiniz və qoyuruq ocağın üstünə, görürsünüz necə qovururuq. Baxın. Yəni ki, o qiymə kimi belə dağılan olmayacaq. Bir-birinə biraz yapışan şəkildə olacaq. Belə də olmalıdır. Bu bişərkən, badımcanın içində, istiyotun içində və ya pomidorun içində bişərkən artıq o qiymə halına keçir öz-özlüyündən. Biraz istidir, ona görə hələ əlimlə girişmirəm. Sarıkök də əlavə elədim. Və qoyuram bir azacıq ilıq olsun. Amma çox soyutmayın. Çünki sonra bundan kotlet və ya lülə hazırlaya bilməzsiniz. Əgər istəyirsinizsə. İndi başlayırıq yoğurmağa. Bir balaca yoğururuq. Artıq görürsünüz ki, əlinizin altında hiss edirsiniz. Həm əlinizin izi qalır, həm bir-birinə yapışır. Yəni, çəkilmiş ət kimi. İndi bunlardan lülələr hazırlayacağım.
Badımcanlarımız axı hazırdır. Ona görə bunu biraz hazırlamaq lazımdır ki, deməli siz dolduranda badımcanı çox əzməyəsiz. Hazır lülə kimi götürürsüz, badımcanın arasına qoyursunuz və ya yarım lülələr eləyirsiniz, istiotun içine doldurursunuz. Çünki onlar artıq pişmiş haldadır da, hazırdılar. Badımcan istiotun sayı qədər lülə hazırlayırsınız və tez doldurursunuz. Mən 2 dənə də kotlet eləyəcəm. Sizə göstərmək üçün ki, bundan kotlet də alınır. Və badımcanı açırıq, içərisinə lüləni yerləşdirir. İndi artığı varsa kəsmək olar və parmağımızla rahatça içini doldururuq. Eyni ilə istiotu da deməli doldururuq. İstiot adətən üstünün qabığı soyulur, onu soyub ata bilərsiniz. Qorxmayın ki, dağılacaq. İstiot dağılmır, içərisinə o bizim hazırladığımız lülələri yerləşdiririk və qoyuruq bişsin. Onu hətta belə elə bil kələmin yarpağını necə bükürsüz. Əgər cırılıbsa, əzilibsə, onu bu cürə formaya salırıq, elə bil ki, bütöv istiotdur. Hazırladıqdan sonra tavamıza yerləşdiririk. Tavamızı doldurduqdan sonra əlbəttə ki, ocağa qoyacağıq. Lakin sual ola bilər ki, bəs bunun yağı, suyu, duzu və s. və s. Su əlavə etmirik. Əgər pomidorunuz varsa ayrıca öz suyunda hazırlamışsa, konserve etmişsə onunla əlavə eləyə bilərsiniz. Və ya bu badımcanla istiotun özünün yağı, pomidoru, görürsünüz pomidorları qoymuşam, içərisindən çıxmışdı. Onları əlavə eləyib qoyuruq. Bişən vaxtı suyu çəkilir və baxın bu cürə kotletlərimiz alınır. Düzdür, kotleti biraz çox qızartmışam. Yəni mən göstərmək istədim, ikisini qızartdım ki, görəsiz belə olur. Deyirsiniz ki, pomidorum yoxdur, onun suyu yoxdur. Onda əlbəttə ki, çaynikdən qaynar su əlavə edirsiniz. Yarım stəkan, qapağı da örtürsünüz. Buxarda yarım saat bişirirsiniz. Evdə nə var, ondan bişirdik. Heç yana getmədik. Xörəyimizi bişirdik. Maska problemi varsa sizdə, aptekdə tapmırsınızsa, özünüz hazırlamaq istəyirsinizsə, videonun altında linkini qoyacağım. Girib o digər kanalımda, ikinci kanalımda baxa bilərsiniz. İnşallah yaya, payıza sağ-salamat çıxarıq hamımız. Qapılarımız açılar, ürəyimiz açılar, şəhərə çıxa bilərik, dükana gedə bilərik və yenə də payız hazırlıqlarımızı görərik ki, yazda, qışda belə xörəklər bişirə bilək. Allah hamınızın səbrini versin, canınızı sağlam eləsin. İnşallah gələn videolarda görüşənə qədər xudahafiz. Sağ olun, sağlıqla qalın. Özünüzdən müğayət olun.